Salam, dəyərli Hüsn TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mənim müstəqil jurnalist Orxan Ağayev dər. Bilirsiniz ki, dünənləri Şuşa şəhərində bir əskərimiz özünü şəhid eliyib, özünü asıb və hələk edib, öldürüb və əsirimiz var. Əskəran rayonunda Azərbaycan əskərini Erməni birləşmələri əsir götürüblər və ona cinayət şarçıbular. Buradan isə özümü tuturam İlham Əliyevə, Zakir Həsənova. Bəs deyirdiniz ki, Ermənilər kapitulyasiya imza atıblar. Artıq Erməni ordusu yoxdur Qarabağda və Ermənilər tam təslim olublar. Düşmənin belini sındırmışıq. İndi aydın olur ki, siz həqiqətən də yalançı və fırıldaqçılarsınız. Niyə? Məni izahını verin sizə. Askəram rayonu Kimində? Ermənlərində yoxsa Azərbaycanlılarındır? Təbii ki, Azərbaycanlılarındır, düzdürmü? Necə olur ki, erməni mənim torpağımdadır. Necə olur ki, erməni mənim torpağımdə olan əsgəri əsir götürür və ona cinayət şatır. Bəs ruslar ara baxır, bəs sizin o dırnaq içində deyirəm ha, sülh məramlarınız hardadır? Nəyə görə əskər anda yoxdular? Nəyə görə əskəranı vermisiniz ermənlərə? İlham Əliyev, Zakir Əsənov, bülləri sizdən gedir söhbət. Bu günləri sizsiniz, bizim kəsib balaları orduya çağıran, onlara döyüş tapşırıqlarını verən. Bəs görəsən, əsir düşdüyümüz halda o əsrin ağqibəti necə olacaq? Və nəyə görə Azərbaycan hakiməti həmin o əsirə cinayət şahmatmalıdır? Sizin damarınızdan axan qan mənə çox maraqlıdır. Hansı millətə məxfusdur. Bunu bilsəm rahat olaram. Ayıb olsun. Həqiqətən də ayıb olsun ki, Azərbaycan xalqını aldadırsınız, Azərbaycan xalqına yalan danışırsınız, Azərbaycan xalqının balalarını aparıb şəhid, qəzə eləyirsiniz. Bir sözlə yüngüldüsək, onları rəxoda verirsiniz. Dünən Şuşa şəhərində bir şahidimiz olub. İndi isə həmin şahidin istirəm şəkillərini, şəklini sizə təqdim edim əziz izləcilər. Buyuruq baxa bilərsiniz. Astara rayon Sərək kəndi sakini Həziyev Çingiz Ramin oğlu şahid olub. Bu insan necə şahid olub? İstirəm bu barədə bilməyənlər bilsinlər. Bu əsgər özünü asaraq intihar eləyib. Müdafiə Nazirliyi Bir gün susdu və bu günlər açıqlama yayıb ki, məhz bu əskərin ailədə problemləri olduğu üçün əskər çıxış yolunu özünü öldürməkdə görür. Müdafiə naziri: "Bizim igid salınırsınız, yoxsa özünüzü mü qijdiya qoymusunuz? Bir əskərin evində nə problemi olursa olsun, əskər özünü öldürməz. Niyə görə öldürməz?" Çünki gedib həmin problemi həllini tapacaq. A, qaldı ki, sizin çasta, sizin hərbi hissədə zabitlər, əskərləri incidir və onların haqqına girir, onlardan pul istəyir. Bu başqa bir məsələdir. Siz əskərlərimizi elə bir hala salmısınız ki, hər bir əskərdən pul dilənirsiniz. Hər bir əskəri belə deyim də yükləmək üçün ondan bir bəhanə axtarırsınız ki bu silahı oğurlayır zabit mənim başıma gəlib hərbi hissədə. Eee deməli bizdə güllənin qilizləri var idi, güllələr. Avtomata taxmışdıq. Gələndə də təhvil verməlisən amma qilizləri, yəni güllələri. Gəldi ki yoxdur. Məndə aruje e, kan növbətçisiyə Düdü nəzə yoxdur, düdü yoxdur. Mənim silahımdır. Mənim də ardınca 90 gün qalıb evə getməyimə. Məndən həmə zabit düz o vaxt Şirvan idi. 130 mu Şirvan aldı, 140 mu Şirvan aldı, yadımda deyil. Amma onu gizlətmişdi, sonra çıxartdı, qoydu ora. Yəni biz hələ arxa zəfpədə xidmət edirdidik də. Bunu sizin zabitdə eləyirdi əskirlərə qarşı. Kiminsə axşam vaxtı gəlirdi, stiqnojunu oğurlayırdılar. Zabitlərin özü səhər də vur pul müqabilində təzədən qaytarırdılar. Zakir Həsənov. Bu hərbi də baş verən hadisələrdir, ha. Sanki ya bunları bilmirsən. İlham Əliyev başa düşürəm, İlham Əliyev bilmir. İlham Əliyev hərbi xidmətdə olmayıb, bilmir hərbi geyim nədir, bilmir hərbi nə deməkdir. Sanki müdafiə nazırısan. Sən ki bunları bilirsən. Nəyə görə araşdırma getmir? Nəyə görə hərbi prokurorluqda ə, Xanlar Vəliyev cinayətkar, Tərtər işinin killerlərindən biri hələ də öz bəspləsində qalır? Nəyə görə azad edilmir? Büllər suallarımız çoxdur və 1 ayda oturub hesablanmışam. 1 ayda biz 18 şəhid vermişik. 18 şəhid vermişi 1 ayda. Hələ nə qədər şəhidlər verəcək? Nə qədər qazilər verəcək? Azərbaycan xalqı sizə səslənirəm. Niyə görə meydanlara axışmırsınız və haqqlarınızı tələb eləmirsiniz? Öz əskərinizin yanında değilsiniz və İlham Əliyevə anlatmırsınız ki, İlham Əliyev çıx cavab ver. Çıx cavab ver ki, niyə görə bügünlər ölkədə bu hadsələr baş verir. Bəs deyirdin ki, Qarabağ Azərbaycanıdır. Xanıməlm Xamkəndim. Xanıməlm əskəranım, Ağdərəm, Xocavəndim, qan yoldaşım Xocalım hardadır? Niyə görə Ağdərəni e, ermənilər zəbt edə bilməlidir? Niyə görə da daşaltını hansı ki, Azərbaycan əskəri qanı hesabına alıb oranı? Niyə görə oraya dırğnaq içində sülh məramları yerləşdiribsən? Niyə görə zəng Zəngilanın Belədir, də 7 kəndi düşmən tapdağı altında olmalıdır. Nəyə görə Kəlbəcərin 30 kəndi deməli Ərbənnin tapdağı altında olmalıdır. Z Z Zod zavadı ilə birlikdə. Niyə görə Şuşanın 38 kəndi var Şuşanın? Nəyə görə bunun 34-ü -dü düşmən tapdağı altında olmalıdır? Məgər belədirsə qələbə olurmu? Kimin evində xəritəsi varsa buyurub açıp baxa bilər. Şuşanın neçə kəndi var? Eee, deməli hansı kəndlər ermənlərdədir? Şuşanın yalnız 4 kəndi bizdədir. Qalanları hamısı ermənlərdədir. Şuşa şəhəri ilə birlikdə 4 kənd Azərbaycan ordusunun nəzarəti altındadır və ruslar da həmin ki, o yol ki gəlir Şuşaya qalxır, 3 kilometr Azərbaycan ordusunu çəkdilər geriyə. Hə, İlham Əliyev. Mənanə sözündədir. Nə qədər bu xalqı aldatacaqsan? Nə qədər bu xalqa yalan danışacaqsan? Nə qədər bu xalqın balalarını qüdazə verəcəksən, qurban verəcəksə, bəs öz evladını niyə aparıb həmin o döyüş bölgələrində hərbi xidmətini yerinə yetirmədi? Ya yəni, müharibə vaxtı harda idi sənin evladın? Nazirlərin balaları harda idi? Deputatların, icra başçıların balaları harda idi? Milyonerlərin balaları harda idi? Təbii ki, siz öz balalarınızı kasıb balalarından üstün tutursunuz. Amma kasıbın qeyrətinə qurban olub. Kasıb ona görə kasıbdır ki, onun biçdiyi yoxdur, onun ürəyi təmizdir. O xalqı üçün, torpağı üçün canını verməyə hər zaman hazırdır. Amma siz həm ölkə büdcəsini talan edirsiniz, həm Azərbaycan xalqına nifrət edirsiniz, həm də Azərbaycanlıları qırmaqla məşğulsunuz. Həm də Azərbaycan xalqını ona görə qırırsınız ki, qanınız qanımızdan deyil. Əziz izləcilər, bunu mən ona görə deyirəm ki, heç olmasa bu videoya baxan bir beş nəfər ayılsın ki, öz evladlarınızı Əliyevə qurban eləməyin. Qoyun Əliyevin evladları, eləcə də Əliyev sizə qurban olsun. Çünki Bu insan Azərbaycan xalqını məhfə doğru aparır və siz susduqca, siz haqqlarınızı tələb etmədiycə bu diktator hakimiyyətində Diana Əliyev həqiqətən də ölkəni bataqlığa aparacaq. Necə ki bu günləri Azərbaycanın kasıb balaları şəhid olur, qazı olur və bu hakimiyyət də onlara yardım göstərmir. Məndən bu qədər. SNTV kanalını izlədiniz. Bu rə çox maraqlıdır. Bəyənin, paylaşın və səsimizə səs verin ki, bu videonu hər bir kəsə izləyə bilsin və özü üçün nəticə çıxartsın ki, Əliyevlərə inanmaq olarmı?